Mayın 11-də Marneulin Mülki Məşğulluq Mərkəzində Esselər müsabiqəsi ilə bağlı gənclərlə məlumat yönlü görüş keçirildi. Esselər müsabiqəsi Gürcistanın Strateji Araşdırmalar İnstitutu tərəfindən təsis olunub. Təşkil olunmuş mühazirələr zamanı müzakirə olunan mövzular ətrafında fikir mübadilələri əsnasında yaradıcı bacarığa malik iştirakçılara diqqət ayrılır. Seçilmiş gənclər 2015-ci ilin sentyabrında Tiflisdə planlaşdırılmış 4 günlük məktəbdə iştirak eləyəcəklər. Esse müəllifləri və məktəbin ən fəal gəncləri İsveçrəyə göndəriləcəklər. 2015-ci ilin oktyabrında Esselər müsabiqəsinə yalnız cari ilin iyununa dək 18 yaşı tamam olan gənclər qatıla biləcəklər. Bu Gürcistanın Strateji Araşdırmalar Mərkəzinin təşkil elədiyi geniş layihədir. Məqsəd isə Gürcistanın Avropanı seçməsinin əsaslarıdır. Əsaslar dedikdə Avropaya üzv olmaq üçün vacib addımların atılması haqda Gürcistanın demək olar hər bir bölgəsində 13 şəhərdə bu layihə nəzdində gedib gənclərlə görüşürük. Onlara məlumat veririk. Gənclərlə Gürcistanın niyə Avropaya üzv olmasının vacibliyi haqda müzakirələr apardıq. Layihə bir neçə komponentdən ibarətdir. Onlardan biri regionlarda keçirdiyimiz görüşlərdir. Sonra ESSE müsabiqəsi olacaq. Qaliblər Tiflisə məktəbə gələcəklər. Orada hakimiyyət nümayəndələri və beynəlxalq dostluq nümayəndələri ilə görüşəcəklər. Məktəbdə fəal gənclər Stokholma yola düşəcəklər. Orada Avropa demokratiyasının İsveçrə kimi ölkədə necə yaranmasını öyrənəcəklər. Bugün Avropa dəyərləri və prinsiplərindən bəhs edən treyningə qoşulmuşam. Məncə belə treyninglər əhali üçün faydalıdır. Bu həm də vətəndaşların məlumatlı olmasına zəmin yaradır.